Növbəti evinə gəldiyim məşhur, artıq gördüyünüz kimi uşaqlı, belə deyək, qonaqlı Qaralıyev oxşuyur. Görək indi bu məşhur üzümüzə necə baxacaq, qonaqpərvər olacaqmı? Bunu az sonra 33 sual rubrikasında görəcəyik. Mən hər adama qapı açmıram, bilmirəm, açım bu oğlana, yoxsa yox. Şov əhli olduğu o saat bilinir. Salam əleyküm. İlk dəfə olaraq evində çəkilişə icazə veribdir. Yəni, başlayan afaq olmaqla xətrinizi çox istəyirəm, kollektiviniz hər zaman bizə dəstək olmuşsunuz ilk gündən. Ona görə də özümə borc bildim sizi qonaq, yəni dəvət etməyə evə. Təşəkkür elə. Gülay elə söz də dedi ki, bundan sonra adamın dili gəlmir bu qədər sualları vermək. Sən Əliboşda hazırlaşıb gəlmişsən. Mən hazırlaşıb gəlmişəm. Əliboş gəlməmişəm, burada bir zərf də var. Dedim bəlkə konfetdən, tortdan gətirmişsən. Gülay, burada şəkil var. Hə. Bir məşhurun. Bir məşhurun, ya iki məşhurun. Dünyasını dəyişib, yoxsa yaşayır? Bu məşhurlar həyatdadır əslində. İndi bilməm, sənin açıqlamalarından... Elələri var ki, həyatda olsalar da olmamış kimi bir şeydir. 33 sualıma cavab verməsən, o şəkili paylaşarsan Instagramında. 24 saat. Yox, cavab verəcəm. Niyə cavab verəcəm? Hamısına cavab verəcəksin. Zəhrat mənim bacımın oğludur, aha, çempiondur, idmanla məşğuldur. Bu yaxınlarda da Ukraynadan gəlib, ikinci yerə çıxıb. Sizə görə çağırmışam ki, atama etibar yox deyil. Bir şey dedim ki, mən bu ev telefonunu çətirəndə çox düşündüm ki, görürsən mənim anam gündə məni işdə də zəng vuracaq. Zəng gəlir. Aha, Gülayın maması zəng gəlir. Mama, çəkiliş gedir, sənə qurban. Yo, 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 hələ yox birazdan. Ya. Bəlkə şunuru çıxardıq yerinə. Kartuşka qızardı bilər. Öz əllərindən olsun. Kartuşka qızardı, yumurta yemişir. Yəni, bilirsən, qablar zatardadır burada. Öz evimdə. Boşuşma. Arendadır. Arendadır. Yumurtamı qutarıb. Sevmək nə gözəl hissdir bilər. Bəlkə sizə qəşən sasika qızardım pomidorla uzatma, necə yedin? Sasika qızardırsan? Bunu nə silmək olar? Qudyan soruşum da nə olar? Gülay xalan yeməklərindən yiyirsən, necə evdə pişirir, nə səssə? Nə pişirir? Yumurta pomidor. Ancaq yumurta pomidor? Qırnından gəlməsin olar. Yazım uşaq. Gülayı tanımayanlar kənardan səncə necə təsvir edirlər? Əksəriyyəti deyir ki, Gülay, biz səni tanımamışdan öncə deyirdik, bu necə özündən razı. Özündən razı bir, aha, sonra? Heç kimi bəyənmir, belə acı deyil. Amma mən əslə qalsa çox deyib gülən insanam. Ulduz havası olan 3 məşhurun adını çək. Ulduzda ulduz havası olar da, aşıq, aşıq havası olar. Bizim ulduzumuz Arif Babayev, Məsum İbrahimov, Sonra nə deyim sənə? Bunu ərinmiş yağla elirdilər, yoxsa belə yağla? Dayı! Dayı! Ulduzun sönəndə Gülay, hansı üsulları əl atmağı düşünürsən? Çox insanlar görmüşük ki, belə necə deyim sənə? Necə? Elə gəlir, partlaya partlaya, o bu. İki gündən sonra adam yoxdur, nə olub, hara getdi o adam? Gəlirəm, dağılacaq, nə bilim nə. 75 minlik filan şey, 55 minlik filan şey. Mən belə düşünürəm ki, bu gedişlə mən hələ çox gedəcəm. Ay Allah, bu çırtılayacaq evi şey olacaq, yox. Duz dök də. Dökmüşəm. Kömür adam olur. Zakrivayti, pajalsın. Gülay yaxşı anadır, yoxsa yaxşı müğənnidir? Ana, əlbəttə ki. Arada Instagramda yazdılar ki, bütün günü uşağı elə bil ki, Kamil baxır da, yəni gəzdirir elə, Gülayın deyəsən vaxtı olmaz. Matası baxır, Yanka ki baxmır. Sən o adamlardan danışır, uşağı saatlərlə, günlərlə atır, Yankanın üstünə çıxır, gedir. Küsülü olduğun məşhurun adını çək. Eldəniz yaman küsür. Eldəniz. Ooo, Eldəniz küsür, sonra özü küsür, özü barışır. Nə istə küsürlər? Niyə ki, Eldəniz biraz dəymə düşərdi? Aha. Yəni, o incir, öz incir, özü də barışır. Nə deyim də, söyləyəm.
Yaxşı, Instagramda qara siyahıya atdığın bəyər səni qara siyahısına atan məşhur. Bir söz deyim, dünənləri yox, sıra girmişəm səhifəyə, görəm ki, Roza Zərgərli, İvana Sərt, məsələn, iş birliyi. Girmişəm İvana səhifəsi, görəm ki, ay Allah, adamın səhifəsi açsın, baxıram ki, atmışam bunu bloka. Özüm özünüm ki, ay Allah, sən bunu niyə atmışsan bloka? İvana alıb burada, narayırıb sənə toyunu alıb əlindən, yoxsa özüm özümdə o qədər çaşbaş qaldım ki, yapacaq bir şey yox. Və artıq gəldi qonaq otağına, Gülay qəşəng bir süfrə açıqdı. Milli musiqi ifaçıları açıq-saçıq geyinməməlidir fikrinə münasibətin. Normanı aşmaq, buna təbii ki, mən özüm də yəni əleyhinəyəm. Amma mən özüm də yəni milli musiqiləri ifa edirəm, xalq mahnıları ifa edirəm, muğam ifa edirəm. Mən də özüm məsələn müasirdə geyinirəm. Əgər bu mənə yaraşırsa, qarşındakı insan da, yəni onun bədən quruluşuna, onun yaşına ən əsas. İnsan hardasa fikirləşməlidir ki, mənim yaşım axı budur. Mənim axı nəvə nəticəm var, mənim axı qızım gəlin köçüb, axı mən gəlin gətirmişəm. Bu şeylərə fikirləşmək lazımdır. O da ki, biz deməklə deyil, gərək o insanın özün qabında olsun. Xarici mahnı dinləyirsən? Qızımın sayəsində. Bizim özümüzün uşaqlarımız var, Rusiyada oxuyurlar. Adlar nə idi? Johnny. Hə, Johnny. Məsələn, onlara mənim qızım, onların mahnısını çox bəyənir. Beyonsun təzə mahnıları olur ki, biz siz necə orada, biz indi ola bilər, kimsə fikirləşir, deyir ki, milli musiqiçidir, oturur Beyonsa qulaqdır. Azərbaycanda yaşamayan bu müğənnilərdən hansı daha aktualdır? İradə İbrahimova, İlhamə Qasımova, yoxsa Günel Zeynalova? Günel, yəni Türkiyədə yaşayır da, bunu hər kəs bunu gəlir-gəlir. Günelin istedadına yan belə baxsan, bu günahdır. Aktualdır. Aktualdır, əlbəttə ki, aktualdır. Dəyməyin keyfimə, dəyməyin, dəyməyin. İradə xanım İbrahimova da yəni, hər kəsin sevimlisidir. Bax, o neçə il qaldı Türkiyədə, sonra gəldi, indi səhvələməmsə nişanlar, xınalar yəni, gedir. Görsən ki, insanı istəyirlər. Amma İlhamə heç kimin yaddaşlarından silinməyib, sadəcə olaraq sənəti ilə, yəni mən düşünürəm ki, gündəmdə yoxdur, bax, yoxdur. Damla deyir ki, Azərbaycanda megastar yoxdur, səncə? Boş düşmədim, megastar Damla bizim dostumuzdur. Amma Azərbaycanı xarici ölkələrdə tanıdan o qədər insanlar var ki, bunlar... Sadəcə olaraq hərənin öz dili var da, biz Türkiyə megastar deyir Tarkanına, biz də öz ifaçılarımıza sənətkar deyirik. Azərbaycanda megastar yoxdur, Azərbaycanda dünya ulduzu yoxdur. Azərbaycanı tanıdan insanlar kimdir? Alim Qasımov, Zeynəb xanım Xanlarova, Natiq Ritim qrupu. Azərbaycana gedir tandırı, da laqqa çıqa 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 burada ifa eləmirlər. Sadəcə olaraq hər xalq özünə uyğun bir şəkildə öz dövlətini tanıtdıran ifaçıya ad qoyur. Biz də sənətkar adı qoyuruq. İlahə İbadovanın ən mənfi cəhəti? İtib yoxdur. Niyə axtarmırsınız? Niyə axtarmıram? Ona görə axtarmıram ki, bilirəm ki, sabah mən içsə, mənə də axtarmayacaqlar. İlahə, yəni xalq ulduzundan tanındıq, o da tanındı, hər kəs onu sevdi. Birdən-birə adam itdi, özlərində işləmədi. Biz necə də Allah sənə bir balaca yol açır. Deyir, gedə bilirsənsə, get. Gedə bilmirsənsə, da sənin o öz işin. Bir müddət sizi çox müqayisə edirdilər, yadında? Hə. Rəqib, rəqabət, rəqib hesab edirdilər bir-birimizə. Sən nəticədən danış, qurban sənə. İndi sən qalib çıxdın bu rəqabət. Qalib çıxmadım, sadəcə olaraq mən öz üzərimdə işləyirəm. Bugünkü gündə də mən varam. Bugün hansı gənc ifaçıya daha çox tələbat var səncə? Aysuna yoxsa Səmraya? İkisinin də yəni, salam sağ olun var. Aysundan daha çox yəni, salam sağ olun var. Səmranın ümumiyyətcə həyat yaradıcılığından xəbərim yoxdur. Yəni, deyim ki, ona insanların xəbəri var yoxsa yox. Gördüm ki, Rəqsanə ilə Aysunun bir dueti olacaq. Bir dənə ondan xəbərdarım. Ona görə də mən bilmirəm ki, insanların onlara tələbatı var yoxsa... Belə çıxdı, ikisinin arasında daha çox hansı nə oldu üstünlük? Aysunda. Geyim tərzini dəyişsə yaxşıdır. Şəbnəmi çox istəyirəm.
İnan ki, münasibətimiz də əladır. Çox istəyərdim ki, Şəbnəm bir damcı, bir damcı dəyişsin. Biri var ki, imkan olmuyor, qurban, imkanın da var da. Bəlkə o xanıma da bizim verilişimizdə bəlkə də 88-ci adamsan deyirsən. İmkanı da var, şükür Allah, tələbatı da müğənnidir. Sənə də yaraşır, gözəl göyçək bir yana xanımsan. Və gəlib çatdıq belə bir bölümümüzə, zümzüm eləyəcəksən mahnıları. Ayan. Mənim biraz problemim var, yaddaşla bağlı. Dərman da içəcəm, dərmanımı da göstərə bilərəm. Yəni, sabah sənin... kağızı əlimdədir. Dəlli kağızı əlimdədir. Yəni, sabah sənin unutsam, yəni tanımasam, şey eləmədəm. Yəni, o da olur. Bu məktubu yazardım dayraray. O, Ayanın repertuarından deyil ki. Onu deyirəm də, deyirəm ki, yəni, bu insan axır vaxtlarda köhnə musiqilərə... Yəni, öz repertuarından mahnı bilməsin. Günel Ələkbər olar. Yox. İşləm, sən illər ərzində bir mahnısın. Vallahi yadımda deyil, bilmirəm. Özünü tanıyıram, amma musiqisini bilmirəm. Dilarə Kazımova. Onu ümumiyyətcə bilmirəm. Dilarə Kazımova, Avroviziya təmsilçimiz. Bilmirəm, vallahi bilmirəm. Damla. Damla mahnıları var da, maşallah İnstagram deyil, açsan ancaq Damla, Damladan başqa dam var. Çamadan. Daraq. Bilirsən, bir zümzüm eləmizdir. Yox, musiqini bilmirəm. İnan bilmirəm. Bilsəm, sözlərini əzbər bilsəm, oxuyanam da, qurban sən, oxuyaram. İdman istəyirəm ki, duram burada, sənə cəm preys eləyəm. Yaxşı, Mir Yusif sonuncu adı. Mir Yusif, de görün məndən neçə dənədir. İndi əlvi qoy vicdanın bunun üstündən qarşı eləm və cavab ver mənim sualıma. Olur, olur, Səncə sən mənim bütün suallarıma cavab verdin. Belə. Suallardan qaçdıqların oldu da, düz. Rusla, sən buradan çıxan kimi səni də atıram bloka. Yazacaqsan ki, çox üzüldüm, eşitdim olan qalan səsləri də batıb, çox pis xəbər idi. İndi mən kimi dinləyəcəm? Hə, paylaşım verir, ürəyimdən deyir. Ürəyimdən deyir. Necədir münasibət, sevil-sevil. Allah. Çox üzüldüm, eşitdim səsləri batıb, çox pis oldum. Bundan sonra mən kimi bilməyəcəm. Ya, belə bir şey olsa çox üzülərsən. Pis olaram, niyə əziyyət çəkirlər? Haqsız olmaq boğazında qalar. Kartoşka əla bir şey. Bir də səskanda özüm var. Kürküm səskanda. O, bir şey. Bir şey. Anlayırız mı? Bir şey. Hı. Burnundan gələn Ruslan. Ya, çox sağ ol, tatlıdır, zarfasız tatlıdır. Əlinin duzu var əsas. Çox tatlıdır, haqsız olmadan qurban olun. Təşəkkürlər. 33 sual növbəti buraxışını qaçırmayın.